Texniki səhvlərə görə sizdən üzr istəyirik. Qeyd etdim ki, təqdim etdiyimiz sujeti İnfonu saat 23:30 buraxılışında daha ətraflı izləyə bilərsiniz. Bu gün səhər saat e, bu gün səhər Yevlax rayonundakı Piramida restoranında yanğın hadisəsi qeydə alınır. Fövqəladə hallar Nazirliyinin Yevlax rayon Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşı Səfər Salmanov LTV məlumat verib ki, ümumi sahəsi 115 kvadrat metr olan bir mərtəbəli 11 otaqlı tikilinin 3 otağının lambərdən ibarət tavanı və 30 kvadrat metr sahədə 3 ədəd kondisioner olmaqla bir otaqda olan əşyalar 5 kvadrat metr sahədə yanıb. Alovun ətraf ərazilərə keçməsinin qarşısı alınıb. Yanğı zamanı xəsarət alan olmayıb. Hadisənin baş verməsinə qısa qapanmanın səbəb olduğu bildirilir.